Su tökende titreyenlerin nece gusledim sana Fatıma. Su tökende titreyenlerin mən o saqiyəm ki adamsızam, mədəd eylə ya rəli kusərim. Hələ səbr elə getmə Zəhra, hələ səbr elə getmə Zəhra. Bunu məndən öz dərdi dilinə dinən, hələ səbr elə getmə Zəhra, hələ səbr elə getmə Zəhra, hələ səbr. Maşallah. Bir de denen alasar. Burada anası ölen olmazsın. Şaş bir de diyeceğim, burada anası ölen olmazsın. Söz bile geldi, dolandı hanım Zehra'nın başına. Ya, ya, ya. Xanımlıq elə Zəhracan, neçə kəlmə mən rozasını oxuyacam. Ondan sonra sinə bırax, amma mən ölüm tamaşaçı olmaqdan, elə oturub mənə baxmaqdan görüm bu nə oxuyacaq. Başımı sal aşağı, ruhumu göndər Mədiniyə, apar ruhumu Mədiniyə. Bir evə gedək burdan, dört dənə yetim bala qaldı anası. İki oğlan, iki qız. Amma necə evin böyüyü imam Həsən ağadı, 15 yaşı var deyirlər. Yox. Ayaman, ayaman. Əziz qardaşım, işarə elədi vəsiyyətinə. Amma mən qoburdan oxuyum, keçdim mən rozələrdən. Fatımənin rozəsi çoxdur, döyülməyi var. Küçə rozəsi var, vəsiyyəti var, dəfni var, kəfəni var, quslu var. Amma bir də deyirəm, mən ölüm, hamızdan xaşım budur. Başımı sal aşağı. Döndər üzvü Kərbəlaya Mədiniyə, gecənin aləmidir. Əli Fatımənin peykərinə necə quslu verdi, keçdim mən rozədən. Hamız görübsüz, bilmirəm bilirsiz ya yox. Cənaziyə əvvəl quslu verənlər, Allah uzaq eləsin, xanım ola, ağa ola, fərq eləməz. Əvvəl quslu verənlər, ondan sonra gətirənlər, kəfən eləyənlər, kəfənə büşənlər. Ondan sonra neyin yiyənlər, deyənlər cənazəni qoyun,
bunun qardaşları, bacıları, balaları vida eləsin. Elə deyə yox. O cür da oldu, Əli Fatimiyə quslu verdi. Amma necə, Allah şahiddir, nə qədər rozaxanlar oxuyublar, mən də oxumuşam. Amma eşitmişik, oxumuşuq. Amma görməmişik, Əli o halda necə quslu verdi. Fəqət bir dənə işarə eləyim, Əsma deyir, Fizzə deyir, o gecə Əli gəldi bizə, dedi, məbadə ucadan ağlayasınız. Özünüzü möhkəm tutun, ucadan ağlamayın. Gördü, getdi, balalara da tapşırıb verdi. Dedi, balalarım, anozun matəmidir. Qəlbüzü siz dağlamayın, bilirsiniz, müşkülümüz var, ucadan ağlamayın. Dedim, ne? Anozun matəmidir. Qeyrətli burada ağlamalıdır, qeyrətliyə bura çox təsir eləyir. Necə yani? Mənim anam ölə, necə mən ağlamayım? Necə mən ağlamayım? Gördülər İmam Həsən yana yana ağlayır, İmam Hüseyin yana yana ağlayır, qanım Zeynəb ağlayır, Əli avara qalır, bir-bir dədəlik eləsin, bir-bir analıq eləsin. Gəldi bir-bir Əli ilə balaların gözün yaşı sildi, bir də oxuyacam bunu, bax, özümə də ürəyimi yandırır bu kimsə, bax. Dedi, balalarım, anozun matəmidir. Anozun matəmidir, qəlbüsü heç dağlamıyor. Bilirsiniz, müşkülümüz var ucadan. Ağlamıyorum, bala anoz belə deyib ucadan ağlamıyorum. Ben neynədilər balalar? Yaxşı, mən soruşuram səninlə, ben neynədilər? Elə sakit durdular. Ah, yəbnəl həsəl, həll eylə ürək niskinini. Qoy deyim, dörd uşağın evdə olan müşkülini. Mənə bax, ağlayanda balalar ağzına qoydu əlini. Ay nənə, ay nənə. Yanaram, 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 yanaram. Bilmirəm, təfil verə bildim bunu sənə ya yox. Mən ölüm, gözün qabağına gətir. Adam məsələn bir ağlayanda əlim çıxardı ağzına ki, səsin çıxmasın. Ağlayanda balalar ağzına qoydu əlini. Dedi bunları, Əli bunları dedi, dedi. Əli bunları dedi, Əsma deyir, bizə də dedi, məbadə siz də ağlayasınız. Ondan sonra neynədi? Girdi Fatimiyə istəyə qüsül versin. Hamız mənlə üzr istəyirəm də, əzizlər deyir, tər, amma olmaz, Əhl-Beyt məclisində mən ürəyim istəyir, gələ, mən hər şeyi oxuyam sənə. Bax, gör, bilsən, mən istəyirəm ki, görəsən, neynədir. Əsma deyir, hamımız əlimiz qoynunda dayanmışıq, Əli Fatimiyə qüslü verir. Amma necə, necə, necə? Həsən Hüseyn su daşıyır, gətirir pərdənin yanından, suyu verir atalarına. Təfil verə bildim ya, yox. Bax, işim bu deyir ki, sənlə mənim işim bu deyir ki, bax. Hamı sakit dayanıb, biz Zəhranın peykəridir, mübarək peykəri, bir də Əlidir, ikisidir, qüsulu verir. Əsma deyir, birdən gördüm, içərdən səs gəldi, vay Zəhra, vay Zəhra. Gördüm ucadan deyir, vay Zəhra, hamımız özümüzü itirdik. Gəldim, dayandım, dedim, ya Əli, atam, anam, sənə qurban. Nə oldu, nə baş verdi, niyə belə vay Zəhra dedin? Gördüm, yana yana deyir, Əsma, indi bildim, Fatimi niyə gecələr yata bilmirdi, indi bildim. Zəhranın yarası var imiş, mən bilməmişim. Ya Hüseyin, ayaman, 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 ayaman. İndidən sən belə ağladın, bunun dalı var, bir şeylər var, gərək burdan qiyamətullah. Keçdim mən rozələrdən, Quran haqqı sübə qədər sənə oxuyaram, yorulmaram. O qədər zəhnimdə sözlər var, amma keçdim rozələrdən. Zəhrayən kəfən elədi,
gətirdi qoydu evin bərabərində. Çaş, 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 bir də deyirəm, çaş, çaş, burada eləşənlərdən 5-10 nəfər orada olaydı, Əlinin yanında olaydı. Gəliydilər, deyirdi, ağa, Allah sənə səbir versin. Tutaydınız Əlinin qolundan, deyirdiniz, ağa, Allah sənə səbir versin. Özü möhkəm tutu, ağa, adamı olmadı ki, heç kəs yox idi. Bu mənbərə and olsun, heç kəs yox idi. Say, barmaq sayı ilə miqdad idi, sax, o xalislər, Əbazər idi, Səlman idi. Barmaq sayı ilə, barmaq sayı. Ax, cənazəni qoydu yerə, Əli belə baxdı, boynu çiğnində, döndənə yatım bağlıya. Belə baxdı, sən Allah baxı. Baxdı, dedi, balalarım, əgər anuzla bida eləmək istəsiz, buyurun. Bir də qaldı cənnətdə, bir də qaldı qiyamətə. Həy, hə, hə, bax, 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 ərbabımıza qurban olaq, iki qız iki yollar. Gördülər o balalar özünü saldılar ananın cənazəsinə, elə yana yana ağladılar, ay nənə, ay nənə. Hərə bir dili ilə ananı oxşadı, ağladı. Nə İmam Həsəni deyəcəm sənə, nə xanım Zeynəbi, nə ummu Kulsumi. Bunların heç birini deməyəcəm. Amma hər biri yana yana sözlər dedi. Mən demirəm, Səlman deyir, Səlman ki, eşidibsən. Səlman deyir, amma bizim gözümüz o balaca Hüseyn deyirdi. Görək, nə edəcəm? Ana, adam anasını istəyəndə İmam Hüseyn kimi istəyək. Heç ki, Hüseynci olsun, İmam Hüseyn kimi Hüseynci olcunan. Bilirsən, neynədi? Ağa baxdı, gördü xanım Zeynəb üzün qoyub, nənəsinin üzünə yana-yana ağlayıb. Gördü qardaşı əzəm, sınan qabrıqalarından öpür. Gördü badısı sini dəyən üzündən öpür. İmam Hüseyn yaxınlaşdı, dedi, ana, nə mən üzün nə öpəcəm, nə gözündən öpəcəm, nə sinöndən öpəcəm. Əyildi dudaqların qoydu Fatimənin əyaqlarına, ay nənə, ay nənə, ay nənə. Nənə başıma dolanım, ay nənə, nənə. Bakayım bak, bunu benden de yakışı eşitim sana, şayet bu şehri eşitmemişsin. Dedin nene, ana, öz dilimiz ana, ana mən bilmirəm Kərbəla haradı, mən bilmirəm Aşura nə zamandı. Özüz mənə demişsiz, qabaqda sənin bir Aşuran var. Özüz mənə demişsiz, Hüseyn Kərbəlada sənin başımı daldan kəsəcəklər. Anam, bunu mən sizdən eşitmişəm, ha? Özüz mənə dediniz, Hüseyn, qızlarımı əsir eləyərlər, oğlumu yoxlayarlar, qərdəşimi yoxlayarlar. Ana, öpürəm mən əyağın, kər bu bəlaya gələsən. Həy, hə, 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 nə zaman? Nə vaxt ürəyim istəyir gələsən? Bəlalı Zeynəbünün görmədiyi günləri görəsən. Bax, demirəm qamətimi qəmlər əyəndə gələsən. İcazəm var mən bu cavanların arasında oxuyayım bunu. Qurban olum sənin eşqi və. Əgər işıqlardan da söndürsən, söndürüb sənə yeri var ha. 5 dəqiqə az işıqları qobular gözəl ağlasınlar. Bu gecə Fatimiyə ağlamağın ləzzəti ayrıdır ya. Nə Həsənin, Hüseynin anası yox ha, öz anım bilginə. Bir nəfər gəldi İmam Sadıqə, dedi ki, ağa, biz ki Fatimə balası döyürük, biz anın Zəhraya ana deyə bilərik rahat. İmam Sadıq, mənə bax, bunu eşidiklə yaxşı ağlacılar. Gəldi, dedi, ağa, onlar ki, Zəhranın balaları deyirlər, yəni Seyyid deyirlər. Onlar Fatimiyə ana deyə bilər ya, yox, İmam Sadıq ağladı. Dedi, nişərən olma, hər kəsin məhəbbəti var, onun da anasıdır, anasıdır. Dedi, nənə, nənə. Demirəm qamətini qəmlərə yəndə gələsən, ana,
alnıma zülmelinin taşı deyəndə gələsən, zülm oxi hər mələk qəlbimdə əkəndə gələsən, şürəyimdən oxu zəhmətlə çəkəndə gələsən, ay nənə. Səs ver Hüseyn, uca uca, ay aman, ay aman, ay aman, ay aman, qanlı ehramə, bəh, bəh, bax, qanlı ehramə o çöldə bürünəndə gələsən. Təfil ala bildin. Qanlı ehramə o çöldə bürünəndə gələsən, o çuxur yerdə üz üstə sürünəndə gələsən, ay nənə. Sonra bir yeri var ürəvi yandıracam, Kərbəlaya demirəm, kül soğuranda gələsən, qızlarım at əyağında qovuranda gələsən, ürəyim qüssə bu qəmlə sıxılanda gələsən, qolsuz Əbbasım at üstə yıxılanda gələsən, ay nənə. Dedər Hüseyn, uca, ayam ayam, ayam ayam, ayam ayam, ayam ayam, ayam ayam, qolsuz Əbbasım at üstə. Bax, kimsə dedi elə bil yıxılanda, deyə bilsən denər. Qolsuz Əbbasım at üstdən yıxılanda gələsən. Hüseyn bunları deyir, xanım Zeynəb də əli qoynunda baxır. Gəldi dedi, ana, bax, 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 mənim rozam budur ya, bu gecə sənə mən bu rozanı oxuyacam, ha. Xanım Zeynəb dayana bilmədi, dedi, ana, əyağın öpdü Hüseyn, Kərbu bəlaya gələsən. Ana, mən də sənin qızınam, ha. Əyağın öpdü Hüseyn, Kərbu bəlaya gələsən. Niyə? Yomi aşuri də ol qanlı minaya gələsən. Ana, icazə ver, mən də sənin əllərindən öpüm. Niyə? Bunun da dərdi var, axı. Öpürəm mən də əlün. Bax, öpürəm mən də əlün. Bəsri məhəbbət əkəsən. Olsa imkaniyə gər, Şamə də bir baş səcəsən, ay nənə. Gözüm üstü, min dəvə desin oxuyaram Quran and olsun. Özüm mən bunu yazanda Allah bilir də nə halda yazmışam. Dedi nənə, mən də sənin Zeynəbünə, ay nənə, ay nənə. Öpürəm mən də əlün, bəzri məhəbbət əkəsən. Olsa imkaniyə gər, Şamə də bir baş səgəsən. Ürəyimin qəminə qurban olaq, ay qanım, ay qanım, ay qanım. Bir yeri var, burada ürəyimi yandıracam, bax. Demirəm, nə vaxtı gəlim qızım? Demirəm başımızə, kül töküləndə gələsən. Bax, bax. Demirəm qamət Leyla büküləndə gələsən. Nənə, ax, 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 ana, balamın, balamın rəxtini qəssalə soyanda gələsən. 3 yaşında nəvvi qəbrə qoyanda gələsən, ay nənəm, ay nənəm. Uca denəl Hüseyn, ay.
Ah, balamın rəxtini qəssalə. Rəxt köynəyə deyərlər. Qəssalə də qusul verənə deyərlər. Bir adam xanım ki qusul verir, ona deyərlər qəssalə. Balamın rəxtini qəssalə soyanda gələsən, 3 yaşında nəvini qəbrə qoyanda. Dolandı gəldi xanım Rüqəyyənin başına hazır. Yaşı 3 idi, amma bilirsən nə qədər qəm var idi ürəyində. Xanım Zeynəb onu ağlayanda bilirsən nə cür ağlayırdı. Deyirdi, qollarımın rəddinə bibim qurban. Baxı, bax, qollarında qəmçilərin rəddinə bibim qurban. Ürəkdəki ahların məddinə bibim qurban. Birini də deyim, qoyardı qabağına, deyər ki, bala, bala, daim qara məcər salan əmmün sənə qurban. Aramini qəmlər alan əmmün sənə qurban. Qızım, qardaşsız oğulsuz qalan əmmün sənə qurban. Eyvah Yürgəyəm, eyvah. Hay, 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 denə, ne denə? Lay, lay, Yürgəyəm, lay, lay. Bağışla yordum səni, bir bənd oxuyacam, sinə vuracam, qurban olum eşqübə, aşıqam sənin bu gözəl alıva, qədrimi bil, göz yaşıma mənim ömrüm qurban olsun, Fatımə əlində şişəsi gəzir bu mədizləri, bu nə yəqin olsun, ay balam, ay balam, ay balam. İndi bax, saat bilmirəm ki, neçədir, amma bilirəm ki, qaranlıqdır da. Allah görsətməsin, oğluvuz, qızıvuz, əzizüz indi dünyasında isə heç vaxtı dəfn eləməzsiniz. Deyərsiniz, qoyun səhər açısın, ondan sonra dəfn eləyim. Elə deyək o, gecənin aləmidir, Rüqəyyənin ruhi bədənində xaric oldu. Zeynəb qaldı yamara, Allah hara gedib, haram var. Ay bala, ay bala, ay bala, ay bala, ay bala. Bala avara qalmışam, heç bilmirəm hara gedim, ay bala. Ay bala, ay bala, ay bala. Elə yana-yana yalvardı. Gecənin aləmi idi də Seyid. Gecənin aləmi idi. Nə qardaşları var, nə oğlanları var. Bilirsiniz harda idi? İndiki Suriyə var, amma orada, xarabəlikdə. Gördülər Zeynəb üzün dolandırdı Mədinənin səmtinə. Ya Allah, yox. Anasını çağıracaq, yox. Biraz çağırdı anasıyla dərdi, dil elədi, yox. Bir də gördülər üzün dolandırdı Nəcəb səmtinə. Dedi, ay keciklə anama qusunu verəm baba. Digər xarabiyə, amələ qalmışam, ay baba. Səs verir Hüseyin, hay, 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 Usa! Bu nohəni mən çox oxumuşam, bilmirəm səsimi işidən xanımların içində, bilmirəm burada Allah haqqı bəzən bir sözlər olar, mən deyərəm kaş burada şəhid valideyn olmazdır. Şaş yayın anası məni yeşidməsin. Şaş yayın dədəsi məni yeşidməsin. Onların yanan ürəyinə qurban olar. Onlarla sənin ağlamağın fərq elir, ha? Şəhid dədəsi ilə sənin ağlamağın fərq elir. O bilir, yana-yana ağlayırsın, onun da qurbanı var. Şəhid anası ilə sənin ağlamağında dağla göyün fərqi var, ha kişi? O qurbanı verib, onun rəyi yanır. O bilir İmam Hüseyin nə çəkin. Mən eşitmişəm, bir şəhid dədəsi var idi, ağlaya-ağlaya gəldi, dedi, hacı, indi bildim mən İmam Hüseyin Əliyə ki, bərdə nə hala Dedi, mən oxu dağlanmışam, dağlanmışam mən. Dedi, mən dağlanmışam, bilirəm nə çəkib. Ona görə fərq eləyir ağlamağı.
Bunu o hələmə şəhid məclislərində çox oxumuşam, amma bunlar dillər əzbərdir. Allah şahidim olsun, xanım Rüqəyyən o balaca canına andı olsun, zihnimdə də yox idi bunu o hələ oxuyan, başqa nə oxu idi. Amma söz belə gəldi. İki mən bir dənə laylay deyə icazə verirsiniz, sonra bir nohu oxuya. Mehriban balam laylay. Qoy mən oxuyayım. Qoy mən oxuyayım bunu. Öz-özünə deyirdi, deyirdi mən bu Rüqəyyəm həm mehriban idi, həm qəhrəman idi. Dedi Rüqəyyə, ax, bəzi sözlər var, adamı yandırıb kül eləyər. Qəffarı, Allah anıva rəhmət eləsin, gör nə yazıb. Gör nə yazıb, ey sən Allah, bax. Dedi ki, Rüqəyyənin balacanın, axı balacanın ölümü böyük ölümündən təsirliyorlar. 3 yaşında qızı nə boyu da təsəvvür eləsən, bu balacadır da, 3 yaşı var bunun. Cənazəni qoydu qabağına xanım Zeynəb. O xanımlar da hamısı dövrədən baxırlar. Baxdı cənazəyə, dedi ki, Rüqəyyə, məni yandırıb töşünürsən. Sonra bilirsən nə dedi? Dedi, Allah özü şahiddir ki, başimə tac idun. Qardaş qızı yox, Zeynəbə bir xırda bacı idun. Heç mən sənə qardaş qızı kimi baxmamışam, sən mənim balaca bacım olumsan. Baxı, bax, bax, burada yandıracam səni, bax. Dedi Rüqəyyə, bir ömr gözüm əşki məlali ilə yaş oldu. Elə mən gözümü açandan ağlamışam da, bala. Mən bu əllərimlə babamın başını xəncər yarasını bağlamışam. Mən bu əllərimlə anam Fatimənin sinəsini yarasını bağlamışam. Birin də deyin, mən bu əllərimlə qardaşımın ciyərlərinin zəhərini təmizləmişəm. Birin də deyin, mən bu əllərimlə qoymuşam babamın başını kəsəndə xəncərin qabağına. Ah, ah, ah! Dedi Rüqəyyə, mən bu əllərimi vermişəm qəmçilərin qabağına. Mən at nalı görmüşəm, ey bala. Mən at nalı görmüşəm, mən qarət görmüşəm. Mən əbəlfəsin qələb olan qolların görmüşəm. Birində deyim, dözə bilərsən, mən əliyəşlərin doğranan bədənin görmüşəm. Bala, heç biri məni tükəndirməyib, heç birində yanmamışam. Amma sənin ölümün məni belə avara qoyub, valla. Bax, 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 bax. Oxumayacam, elə belə deyəcəm. Bir ömr gözüm əşki məlali ilə yaş oldu. Valla, dərdim mənə məzluma anamdan da baş oldu. Sənin dərdin anam Zəhranı yadımdan çıxartdı. Birdən deyərdilər ki, bu nə sözdür deyirsən, sənin anın 18 yaşında ölü, bax. Necə yəni Rüqəyyənin dərdi Fatimədən başdı? Dedi, axı, mənim dəlilim var. Düzdür, o da belə, düzdür, o da can verdi möhnət qucağımda. Harda anam öldü yaralı baş qucağımda? Düzdür, o da can verdi belə möhnət qucağımda, amma harda nənəm öldü yaralı baş qucağımda? Bunun qucağında yaralı baş can verdi. Hə, indi deyə biləcəksən, mehriban balam, lay lay, qəhrəman balam. Belə deyəcəksən, mehriban balam, lay lay, yandır işıqları. Lay lay, can verən qəribanə, xəstə can balam, lay lay, yandır. Xəstə can balam, lay lay, mehriban balam, lay lay, qəhrəman balam. Bəh, bəh, bir də. Mehriban balam. Belə, belə əyləş. Su ver mənə, su. Qulağa can verən qəribanə, can verən qəribanə, xəstə can balam, lay lay, xəstə can balam. Mehriban balam! Qəhrəman! Can verən qəribanə, can verən qəribanə, can verən qəribanə. Xəstə can, xəstə can balam, lay lay, xəstə can balam, lay lay, qarə bağlayan, lay lay,
qara bağlayan lay lay nəm nəm ağlayan lay lay Əkbərin adı dildə nəm nəm ağlayan lay lay nəm nəm ağlayan lay lay Məlhəm axtaran lay lay məlhəm axtaran lay lay Ağır sinə var. Bir bənd oxuyacağam. Roza deyib, əslində sinədir ki, dərdi bu qalsın. Məlhəm axtaran lay lay, məhrəm axtaran lay lay, qəmçilər yarasından həmdəm axtaran lay lay, həmdəm axtaran Bax, əbri tək dolan lay lay, bulut bulut bax. Əbri tək dolan lay lay Qüssə mərc olan lay lay Toxtasa əyaqların Cənnəti dolan lay lay Cənnəti dolan lay lay Mehriban bala lay lay Qəhrəman bala Qürəsinə vır, mehriban balam, lay lay, qəhrəman balam can verən quru yerdə, xəzdə can balam, lay lay, xəzdə can balam, lay lay Hüseynim vay, Hüseynim vay, Hüseynim vay Aşıqəm, aşıqəm bu səsə Hüseynim nuri eynim vay Hüseynim vay, Hüseynim vay Yaralarun axar qani Hüseynim vay, Hüseynim vay İdər güllari meydani Hüseynim vay, İcazəm var, hacı bir pillə çıxın bura İdər güllari meydani Hüseynim Maşallah. Anam qurban başın hani. Əlü aç, əlü qaldır, əlü qaldır bu. Gəzirsən eşki turində. Bu burada qalsın da hə. Anam Zəhra hüzurində. Mən də sinə vurmaq istəyirəm, ona görə deyirəm. Neyin? Başın xuli tənurində. Hüseynim var, Hüseynim var Cidada oldu meracın Bəh, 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 səsu qaldı Düşüb əldən ələ tacın Hüseynim var, Hüseynim var Nə qəmli məyək dədün vardı Hüseynim var, Hüseynim var Kim illə yed gəlin vardı Yaman Gərək qana yaqlasın Zeynəb Hüseynim var, Hüseynim var Zəhayəni dağlasın Zeynəb Hüseynim var, Hüseynim var Sənə yasaqlasın Zeynəb Hüseynim var, Hüseynim var Əlü qal, əlü görüm Hüseynim nuri eynim var Hüseynim var, Hüseynim var Aldır əlü Məşqü və qurba! Həbət həb! Kitabı ver mənə. Həbət həb! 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 Mənim o cavan heyətin uşaqları ki, bunu əzbərləyiblər, sən sinə vur, mənə baxma, sinə vur.
Ərbabım, sultanım, Hüseyin Hüseyin, dərdilən, dərmanım, Hüseyin Hüseyin. Bunu eşitmişsiniz, amma bunu hən eşitməmişsiniz. Məzlum ağa, eşqin ömrümə verib mənə. Yerdə teşnədür sənə dəryo. Göydə səsləyər səni hura. Məzlum ağa, eşqin ömrümə verib mənə. Yerdə teşnədir sənə dəryo. Göydə səsləyər səni hura. Ərbabim, sultanım, Hüseyn, Hüseyn, dərd ilə dərmanım, Hüseyn, Hüseyn, dərd ilə dərmanım, Hüseyn, Hüseyn. Ərbabim, sultanım, Ərbabim, sultanım, Hüseyn, maşallah, dərd ilə dərmanım, Hüseyn, Hüseyn, dərd ilə. Hazırsan bir salam ver, hə? Sallallahu aleykə ya Hüseyin, sallallahu aleykə ya Hüseyin, sallallahu aleykə ya Hüseyin, sallallahu aleykə ya Hüseyin. Ama buradan sana salam olsun. Ya Hüseyin, yavaş bur, izzetim sen. Sənsiz nökərin olar rüsva. Sənsiz fanidir bütün dünya. Ey fərman rəvayi aşura. İzzətim sən. Sənsiz nökərin olar rüsva. Sənsiz leyfanidir dünya. Ey fərman rəvayi aşura. Sinə vur, sinə vur. Əlhəmdülillah ki qapındayam. Əlhəmdülillah ki nəfəs varım. Əlhəmdülillah ki ziyarətə. Başımda bir aləm həvəs varım. Ərbabim, sultanım, Hüseyn, Hüseyn. Ay kurban olum şeş kuşa mezar ve mola. Hiç şəxsə baş eymərəm illa. Pərtəm paçı ve mən ama. Əbətən əlhəmdülillah ki bu bəzmidə torpağa saçların sərimələr. Ərbabim, sultanım, Hüseyin, bir də Ərbabim, sultanım, Hüseyin, dərdilən, dərdilən, dərmanım, Hüseyin, Hüseyin, dərdilən. Hah, indi salam ver. Sallallahu aleykə ya Hüseyin. Sallallahu aleykə ya Hüseyin. Nə gözəl sözdür. Sallallahu aleykə ya Hüseyin. Sallallahu aleykə ya Hüseyin. Sərgərdanəm, çatım dadə ecəli səhra. Ey zinəti zini taha, qoyma şiələr qala tənha.
گردانم خاتم داده گل زهرا ای زینت سینه تا قوی ماشی الر گلا تنها سینه بر کلاغا شم و پروانه منم منم عشقنده دیوانه منم یه بلرسن شم و پروانه عشقنده عشقنده دیوانه منم منم بخیر منم بخیر منم بخیر صحبای کوسر سن ندر فقط محتاج پیمانه منم منم هر بابیم سلطانیم سن سن در دلم درمانیم در دلم درمانیم حسین سن در دلم درمانیم سلام به صلی الله علیک یا حسین صلی الله علیه و آله بی ده سلام ده بی ده صلی الله علیه و آله بی ده başka telefon götür iPhone'dan bununla yoksun seçersen buyur bir de صلی الله علیه یا حسین bir de ben eşidim bir de dene ah sallallahu aleyhi sallallahu aleyhi ya hüseyin sallallahu aleyhi ya hüseyin sallallahu aleyhi ya hüseyin maşallah bu sözleri sen eşitmemişsin ama bunu ən məşhur nuhəki Həzrəti Zəhra xanımın barəsində eşidibsən. Bunu da Ərbəyin barəsində mən oxumuşam, dostlar da oxuyub. Amma ürəyim istəyib bu sözlərlə də oxuyaq inşallah. Ağır vur amma. Biz əsrəzdəyik sən İraqda Çox uzaqda, çox uzaqda Qulaq as. Biz əsrətdəyik sən İraqda Çox uzaqda Qulaq Adın həkk olub bu dudaqda Bu dudaqda Bu dudaqda Mən uzaqda Sən uzaqda Sən uzaqda Sən uzaqda Biz əsrətdəyik sən İraqda Çox uzaqda Bir də Biz əsrətdəyik sən İraqda Maşallah Çox uzaqda Çox uzaqda Adın həkk olub Adın həkk olub Bu dudaqda Bu dudaqda Bu dudaqda bir də adın həkk olub bu dudaqda Mən uzaqda, sən İraqda Bax, ayrılıq əbri yağır bu torpağa Day mənə heç bir hərəm deyil ağa And içəm qoy mən o qanlı qundağa Ölürəm ağa Ölürəm ağa Bəh bəh Kərbəlasız mən Nə eylərəm Hüseyin Gör necə qəlbim Edib vərəm Hüseyin Qılızın hətmən Bu il şərəm Hüseyin Ölürəm ağa Ölürəm ağa Ölürəm ağa Ölürəm ağa Biz əsrətdəyiz Sən İraqda, çox uzaqda Adın həkk olub Adın həkk olub bu dudaqda Sən uzaqda Sən uzaqda, mən uzaqda Adın həkk olub
Yavaş oxuyayım bunu. İstədim ben va ay gözəl sultan, darıxmışam sənə qəbrümə qurban, darıxmışam sənə qalmışam heyran, darıxmışam sənə dönürəm ağlam. Ay gözəl sultan, darıxmışam sənə qəbrümə qurban, darıxmışam sənə qalmışam heyran, darıxmışam sənə ölürəm ağa, ölürəm ağa. Sinəbur, maşallah, sakit Sinəbur. Bizə sürət deyilsən İraqda, çox uzaqda. Niyə hamı demir? Bizə sürət deyilsən İraqda. Mən icrandayam sən İraqda, mən uzaqda, sən uzaqda. Adın, adın həkk olub bu dodaqda, sən uzaqda, sən uzaqda. Buna yavaş Sinəbur. Rəhm elə cana, bu qəmli halimə bax özün birdən. Cəmalı zərdimə Kərbəl ahvallah, dəvadı dərdimə ölürəm ağa, ölürəm ağa. Beləsinə bax. Təlli Zeynəbdən varım bir xatirə, orada çox hürmət edən nəzairə paylayar ehsan, gələn müsafirə ölürəm ağa. Təlli Zeynəbdən varındı xatirə, orada çox hürmət edəllə zailə, paylanar ehsan, gələn müsafirə ölürəm ağam. Mən icrandayam sən izaqda, çox uzaqda, çox uzaqda. Adın həkk olub bu dodaqda, bu dodaqda, bu dodaq axır bəndindir. Adın həkk olub bu dodaqda, bəh, bəh, bəh. Sinəbur! Dodaqda, istə sön gəlləm, cəhanı dağlaram hər qədəm orda. Sürünləm ağlaram, əşkimi seytək, üzümə bağlaram, bu ərbəyində, bu ərbəyində. Bəh, bəh. Ay gözəl sultan, darıxmışam sənə qəbrümə qurban. Ay gözəl sultan, darıxmışam sənə qəbrümə qurban. Qalmışam heyran, qalmışam sənə, ölürəm ağa, ölürəm ağa. Bizə sürət deyil sən İraqda, çox uzaqda, bir də de görün bizə sürət deyil. Bizə sürət deyil adın həkk olub, adın həkk olub bu dodaqda, bu dodaqda. Adın həkk olub bu dodaqda, belə sakit Sinəbur, qurban olum sənə. Aramla Sinəbur. Ya Hüseyn səslir dodaqlar, doymuyur bu ziyafətdən qonaqlar, doymuyur. Söz oxuyacam, sənə söz oxuyacam ki, mənəvi keyf aparcınan, amma əlin sünündə. Maşallah, bu sünüvə mən də bir aram olum.
Qanlı pəncəm, qanlı nəhzət, qanlı ay. Qanlı nəhzət, qanlı pəncəm, qanlı ay. Bəh, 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 bəh. Daşı divarı ağladan sözdür, bax. Qanlı pərçəm, qanlı nəhzət, qanlı ay. Xəlq edib dünyada bir tufanlı ay. Şuri aşura dolubdur başlara. Yağmağa fərman gəlib gözyaşlara. Bəh, bəh. Ah, hər tərəfdən bəxş olur avayı qəm. Sinələrdə yer salır avayı qəm. Mərifət zəvvarı bağlır başqara. Quya başlarda ağlır başqara. Qəmli günlər Kərbəlan fikrindədir. Qəmli günlər Kərbəlan fikrindədir. Qəmli gözlər Kərbəlan fikrindədir. Məscid o mənbər əza fikrindədir. Qəmli gözlər Kərbəlan fikrindədir. Qəmli gözlər dindədir. Məscid o mənbər əza fikrindədir. Məscid o mənbər əza fikrindədir. Hamı zakir, hamı şairdir bugün. Hamı zakir, hamı şairdir bugün. Sinəzən zənciri zəmbirdir bugün. Teşnə ləblərdən gələn dəstura bax. Dar edən fətva verən mənsura bax. Dar edən fətva verən mənsura bax. Neyzə üstdən səsləyir nasirlərin. Səbti nam eylir gələn zəvvarinin. Bəndi yük biz həzrəti Mola Hüseyn. Sinə vurub gələm, ya Hüseyn deyəcəksən, bax. Bəndi yük biz həzrəti Mola Hüseyn. Səngəri həqdən çağırırıq, ya Səngəri həqdən çağırırıq, ya Hüseyn. Qanlı pərçəm, qanlı nəhzət, qanlı ay. Bəşliyim bahəm salıb dünyaya hay. Kuyi dilberden güzel şahit elvaz. Kuyi dilberden güzel şahit yerim. Bir kucak yığmak ile kasıt gelip. Seslerin en bazı meracaklarır. Gemli bir miqati ıcacaklarır. Hacı Eşber Eşber'in qəbrindədir. Hacı Eşber Eşber'in qəbrindədir. Feyzi Əzəm əskərin qəbrindədir. Gətirik biz həzrəti Dərya Hüseyn. Qəlbi tufandan çağırırıq. Gətirik biz həzrəti Mola Hüseyn. Qəlbi tufandan çağırırıq. Hüseyn. Qəlbi tufandan çağırırıq. Hüseyn. Ya Hüseyn səslir dodaqlar bu gülah. Ya Hüseyn səslir dodaqlar doymuyur. Bu ziyafətdən qonaqlar doymuyur. Ya Hüseyn səslir dodaqlar doymuyur. Ya Hüseyn səslir dodaqlar doymuyur. Bu ziyafətdən qonaqlar doymuyur. Bu ziyafətdən qonaqlar doysan ya yox. Bu ziyafətdən. Ya Hüseyn dinən. Ya Hüseyn səslir dodaqlar doymuyur. Əlvat, bu ziyafətdən. Bu ziyafətdən bəh, bəh. Bu ziyafətdən. Bir də, bir də, bir də. Ya Hüseyn səslir doda. Əlvat, sözə bə əlvat. Qan Hüseyn canan Hüseyndir və səlam. Qan Hüseyn canan Hüseyndir və səlam. Aləmi imkan Hüseyndir və səlam. Dərdilən dərman Hüseyndir və səlam. Hökmilən fərman Hüseyndir və səlam. Mənsəb o ünvan Hüseyndir və səlam. Dəftər o divan Hüseyndir və səlam. Ayəyi Qur'an Hüseyndir və səlam. Sayəyi Rəhman Hüseyndir və səlam. Denə! Ayəyi Qur'an Hüseyndir və səlam. Sayəyi Rəhman Hüseyndir. Sinav, sinav, sinav. Cənnəti Rizvan Hüseyndir və səlam. İzzət o Rüzhan Hüseyndir.
Vəssalam, ari ulduzlar Hüseyndir, vəssalam. Hər gözəllik var Hüseyndir, vəssalam. Hər gözəllik var Hüseyndir, vəssalam. Ya Hüseyn səslir dodaqlar doymuyor. Bəh, bəh! Bu ziyafətdən qonaq. Bir də. Ya Hüseyn. Əli aç bir görüm səni. Bir də. Ya Hüseyn səslir dodaqlar doymuyor. Ya Hüseyn səslir dodaqlar doymuyor. Bu ziyafətdən qonaq. Bir də. Bu ziyafətdən. Hə, aç əli. Ay konserum, konserum Zəmzəm Hüseyndir və səlam. Konserum Zəmzəm Hüseyndir və səlam. Möhnəti əzəm Hüseyndir və səlam. Əskər o əşbər Hüseyndir və səlam. Doğranan peykər Hüseyndir və səlam. Həq deyən həncər Hüseyndir və səlam. Nizədə mənbər Hüseyndir və səlam. Məhşər o qovqa Hüseyndir və səlam. Hər iki dünya Hüseyndir və səlam. Məhşər o qovqa Hüseyndir və səlam. Hər işi dünya Hüseyndir və səlam. Ya Hüseyn səslir qonaq. Hay, hay, hay! Bu ziyafətdən, bu ziyafətdən. Bir də. Ya Hüseyn. Axır bir də dinər. Ya Hüseyn. Eş qalım səninə, əlva. Ay, can Hüseyn, canan Hüseyndir və səlam. Can Hüseyn, canan Hüseyndir və səlam. Fətvəyi fərman Hüseyndir və səlam. Ayəyi Qur'an Hüseyndir və səlam. Sayəyi Rəhman Hüseyndir və səlam. Mənsəbi ünvan Hüseyndir və səlam. Mənsəbi ünvan Hüseyndir və səlam. Cənnəti Rizvan Hüseyndir və səlam. Cənnəti Rizvan Hüseyndir və səlam. Zəmzəm o, Zəmzəm o, Kovsər Hüseyndir və səlam. Əsqər o, Əkbər Hüseyndir və səlam. Əsqər o, Əkbər Hüseyndir və səlam. Əsqər o, Əkbər Hüseyndir və səlam. Ayəyi Qur'an Hüseyndir və səlam. Sayəyi Rəhman Hüseyndir və səlam. Ya Hüseyn səslir dodaqlar doymuyor. Bir dənə də olmaz ki, İmam Hüseyn selə ağlıya. İmam Hüseyn də kef çəkməlidir, bir mənəvi, onlar da ləzzət çəkməlidir. Əyləş, bax, dəqiqə saatına bax. 2 dəqiqədən çox olmayacaq. 2 dəqiqədən çox olmayacaq, əlbəttə şeiri başlayanda. Bax, yaxşı qulaq as. Gör nə qiyaməti, sadə sözlərdir, sadədir, sadə. Bir də deyirəm, sadə sözlərdir, mənə bax. Allah gör nələr yaradıb, nələr xəlq eləyib.
Hamısını səhər üçün yaradıb, ya yox, insan üçün yaradıb. Dağlar, çaylar, meşələr, ulduzlar, kəşkəşənlər, aylar, günlər, nə qədər çeşmələr, sular, hamısını sənə yaradıb. Sən istifadə eləsən. İlahi, xilqəti dünyada himmət eyləmsən, yeri, göyü, yəd qudrətlə sənət eyləmsən. Əgər çıxın fəyəkunə işarət eylənsən, əgər çıxın, yox, ilahi xilqəti dünyada himmət eylənsən, yer göyü yəd qudrətlə sənət eyləmsən. Ay günü, ay günü əflakə zinət eyləmsən. Əgərçi kun fəyəkunə işarət eyləmsən, Hüseyni xəlq eləməkdə qiyamət eyləmsən, Hüseyni xəlq eləməkdə qiyamət eyləmsən. Əlvi qarxızacaqsan, bunu istəyəcəm səndən, sonra verim əziz qardaşıma. Boğazımda nə qədər səsim var, qorxma, nə qədər yorğun olsun, məndən yorğun olamayacaqsən. Boğazımda nə qədər səsim var, Allah kəş adam Mamsin deyəndə, Ya Hüseyn deyəndə ruhu çıxa bədənindən ölə. Allah Allah Allah. Adam niyə öldü? Heç də Ya Hüseyn demək istədi, deyəmədi, öldü. Yaxud dedi, öldü. Qəbrimə siz yazın mənim Nuhələrin şəhidiyəm. Bəh, bəh, bəh. O qədər şəhidlər olur. Bir də olsun Nuhə şəhidi. Nə qədər boğazında səsin var, əli o qaldıracaqsan, üç dəfə deyəcəksən. Ləbbeykə ya. İnşallah İmam Hüseyn ağanın ərbəyini sənə də qismət olsun. Şəhidlərimizin ruhu şad olsun. Kərbəlaya zəbbar olasan, uca dinəl. Ləbbeykə ya Hüseyn. السلام عليك يا ابن رسول الله يا حجة الله على خلقه يا سيدنا İlahi pərverdi yara ağladım ya inci.
çəkəmgin oldu bu göz yaşlarını riyasız ihlasla bizdən qəbul elə. Ay dərgaha açılan əllərimizi namusunəmizə qaytarma. Günahlarımızı bağışlamamış bizi öldürmə. İlahi bu Muharrem-i ömrümüzün ahırı Muharrem-i qərar vermə. İlahi cümləmizə həlal minnətsiz ruzilər nəsib elə. Bizləri dost, düşmən, cəmiyyət xüsusilə ailə övlad yanında xəcalətli eləmə. Ata-analarımızın da ruhuna ithaf edək deyə əl-fatihə.